Goranboyda şagird bıçaqlanıb. Hadisə Dəlməmmədli şəhərində yerləşən tam orta məktəbdə baş verib. Bugün günorta saatlarında Goranboy rayonunun Dəlməmmədli şəhərində yerləşən Mahmud Zeynalov adına tam orta məktəbdə məktəblər arasında insident düşüb. İnsident zamanı məktəblilərdən biri digərini bıçaqlayıb, bıçaqlanan şəxs xəstəxanaya yerləşdirilib. Qeyd edim ki, hər şəxs sinif yoldaşı olublar. Yaralı məktəbli kəsilmiş, deşilmiş bıçaq xəsarəti ilə Goranboy rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Dərhal məktəbliyə yardım edilib. Xəstə Şeyxov Ayxan saat 13:20 radələrində Goranboy mərkəzi xəstəxanasına döş qəfəsinin ön səthini kəsilmiş deşilmiş yarası diaqnozu ilə daxil olmuşdur. Xəstəyə zəruri tibbi yardım göstərilmişdir. Yarası yoxlanılmışdır və plevra boşluğu ilə əlaqəsi müəyyən edilməmişdir. Xəstə nəzarətdə saxlanılmışdır. Kafi vəziyyətdə evə sonrakı ambulator nəzarətə buraxılmışdır. Bir bıçaq zərbəsi idi. Bir bıçaq zərbəsi, bəli. Gəncə Daşkəsən Regional Təhsil İdarəsindən bildirilib ki, hadisə ilə bağlı araşdırma aparılır. Hazırda idarənin və rayon təhsil sektorunun əməkdaşları da təhsil müəssisəsindədirlər. Bununla yanaşı hüquq mühafizə orqanlarına, Elm və Təhsil Nazirliyinin Uşaqların Müdafiəsi İdarəsinə, digər aidiyyatı qurumlara məlumat verilib. Hadisə ilə bağlı araşdırma aparılır. Araşdırma nəticəsi barədə ictimaiyyətə məlumat veriləcək. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin regional qrupundan bildirilib ki, sinif yoldaşına xəsarət yetirən şəxsin kimliyi müəyyən edilib. Rayon Polis Şöbəsinin əməkdaşlarının keçirdikləri müvafiq tədbirlər nəticəsində Dəlməmmədli şəhərində yerləşən tam orta məktəbin 11-ci sinif şagirdi Ayxan Şeyxovu bıçaqla xəsarət yetirən şəxsin sinif yoldaşı Uğur Tağıyev olması müəyyən edilib. Hazırda müvafiq araşdırmalar aparılır və araşdırmaların nəticəsindən asılı olaraq məsələyə hüquqi qiymət veriləcək. Xəsarət alan şagirdin valideynləri ilə əlaqə saxladıq. Onlar hadisə ilə bağlı danışmaq istəmədiklərini bildirdilər. Hazırda faktla bağlı araşdırmalar davam etdirilir. Fuad Nazimoğlu, Elşad Cəfər, Fizə İsmayılova, APTV.